Hər kəsə salam, yenə də Android dərslərinə davam edirik. Bugünkü dərsdə intentlər və intent filterlər haqqında danışacaq və qeyd edeyim ki, intentin iki tipi var, explicit intent və implicit intent. Və ümumiyyətlə, intent nədir əvvəlcə onun haqqında danışaq. Intent yaradılmış bir blokdur bizim üçün, hansı ki bu bizə kömək edir ki, ya aktivitimizin içində bir-biri ilə əlaqə saxlasın müəyyən ekranlar, məsələn bir ekrandan başqa ekrana data göndərmək, oradan data qəbul eləmək və s. kimi işlərə və yaxud da ki, məsələn, bir proqramdan, mənim öz proqramımdan başqa proqrama nə isə göndərmək istəyirəm, bu zamanda internetdən istifadə edə bilərəm, bundan başqa da, məsələn, servisləri satanda bunlar haqqında danışacaq. Servisləri başlatmaq üçün və yaxud da broadcastlərlə işləmək üçün internetlərdən istifadə edə bilərik. Hal-hazırda bu ikisi haqqında, servislə və broadcast haqqında məlumat verməyəcəm, çünki növbət dərslərimizdə zamanı gələndə bunlar haqqında danışacağım. Bugünkü dərsimizdə yəni aktivitinin başladılması, aktivitlər arasında mesajlaşma işini göstərəcəm və burada da gördüyünüz kimi qeyd olunub ki, İki tipi var intentin, explicit intentlərimiz var və implicit intentlərimiz var. Bu indiki videoda explicit intent haqqında danışacağam. Məsələn, belə başa düşə bilərsiniz ki, bizim proqramımız bir aktivitdən yox, çox aktivitdən də ibarət ola bilər. Məsələn, 5 dənə ekranlı, yəni içində səhifələr, belə deyim, aktivitinin səhifəyə nəzər tutaq. İçində, məsələn, 5 dənə səhifə olan proqramımız ola bilər. Məsələn, WhatsApp-ı nəzər tutsaq, WhatsApp-ın başlanğıc ekranı var, daha sonra settingsləri var və yaxud da profil şəklini dəyişmək pəncərəsi var, müxtəlif aktivitlər var və bizə lazım ola bilər ki, əsas ekranımızdan digərinə hər hansı bir məlumat göndərək, orada müəyyən proseslər geçsin və bunun bizə təmin edən intenti, intentdən biz digər aktivitiyə mesajımızı göndəririk, onu başladırıq və lazımdırsa oradan cavab da ala bilərik. Və intenti necə qurmaq lazımdır, bunu hal-hazırda Android Studio-da göstərəcəm. Və bizim hal-hazırda manifest faylına baxsaq, orada bizə aktivitlərimizin sayını göstərir. Və burada baxsaq, bizim bir dənə aktivitimiz var. Bu activity blokunun içərisində yazılan main activity, hansı ki biz üstündə işləyirdik indiyə qədər. Bu main activity və bu da onun görünüşü. Amma biz istəyirik ki, məsələn, yenə də activity əlavə edək. Ola bilər də mənim 2 dənə ekranım olsun. Bu, mənim ilk başlanğıc ekranımdır və haradan bilirəm ki, bu mənim başlanğıc ekranımdır. Burada intentdən bağlı başqa bir şey var, intent filter var. Baxın, bu, burada gördüyünüz intent filter bloku sizin əpin başlanğıc ekranının hansı olduğunu müəyyən edir. Sizin proqram bir neçə ekrandan ibarət ola bilər, amma siz, məsələn, orada ancaq bir dənə ekran var ki, onun başlamasını istəyir hər dəfə. Oradan başlasın, qalanlar da oradan davam edərək davam getsin. Yəni, istifadəçi əgər istəyirsə, getsin digər ekranlara da. Amma başlanğıc olsun. Onu eləmək üçün bu intent filter blokunu həmin aktivitin içinə yerləşdirmək lazımdır. Burada, məsələn, qeyd olunub ki, bu bizim main actiondır. Bu, əməliyyat sistemi üçün lazımdır ki, başa düşsün ki, mən proqramın iconuna basanda açılan ekran hansı olacaq? O, buradan baxır, müəyyənləşdirir ki, hə, launcher olan, yəni başladılacaq olan ilk activity budur. Deməli, biz yeni bir activity necə yarada bilərik? Resource-a gəlirik, buradan da yarada bilərik. Səfərləmsə, buradan da olurdu. İndi ikisini yoxlayaq. Bir buradan Java papkasının üzərindən sağ düymə basırıq. Buradan new activity deyirik. Buradan empty activity seçirik. Bir bu üsulla, digəri də layoutdan new activity, empty activity dedik, başladırıq. Burada activitymizə bir ad veririk, yazaq second activity. Launcher activity-ni seçsək, o intent filter gedib bunun içərisində yazılacaq, başladığı olan bu olacaq, amma bunu hələ ki eləmirik. Bu backward compatibility hələ ki seçir edin, çünki izahını vermirəm, amma niyəsini gələcək dəstəmizdə deyəcəm. Package name-imiz yenə də eyni qalır, gördüyünüz kimi. Source language-də seçə bilər ki, hansı dillə yazacaq o aktivitini. Ola bilər ki, siz həm Java ilə yazasınız, həm Kotlin ilə, yəni bu imkan da var, qarışdırmaq da olur, problem yoxdur. Java-nı seçirik, finish basırıq və gözləyirik ikinci aktivitimizdə formalaşsın. Və manifest failinə gəlib baxaq hal-hazırda.
Baxın, artıq second activity bura əlavə olunub. İkinci activity də artıq manifestə əlavə olundu. Əvvəl belə idi ki, bura manifest faylına əlavə olunmurdu aktivitimiz. Özümüz gəlib əllə bu bloku yazmalı olurdu. Amma indi artıq avtomatik olaraq bu əlavə olunur. Əgər bu bura əlavə olunmasa, məsələn, bunu mən silsəm və gedib main activity-dən bir dənə düymə qoysam ki, get ikinci activity-yə, second activity-yə. Amma əgər mən bunu burada qeyd eləməsəm, o mənim üçün error olacaq. Çünki yoxdur bu manifest faylında. Belə bir activity tanımır əməliyyat sistemi. Ona görə də bunu yazmaq yaddan çıxmasını deməyəcəm, çünki onsuz da əgər bu üsulla yaradırsınızsa, o avtomatik olaraq əlavə olunur. Amma bir də ola bilər ki, məsələn, siz burada ayrıca XML faylı açdınız, bir dənə XML layoutu yaratdınız, new layout resource faylı yaratdınız, dizayn yığdınız, sonra getdiniz burada da ayrıca bir dənə Java klası açdınız. Səhv seçdim. Hal-hazırda Gradle olur deyə tapma olmur faylım. Getdiniz burada da bir dənə Java faylı açdınız. İstədiniz ki, onunla onun dizaynı əlaqələndirəsiniz. Onu da bu komanda yazaraq əlaqələndirirsiniz. Yəni bildiyiniz kimi burada set content view yazaraq əlaqələndirirsiniz. Amma o halda ayrı-ayrı yaratsanız, yəni faylları bu activity XML-ə düşməyəcək. Daha doğrusu Android manifest XML-ə düşməyəcək. Çünki avtomatik yaratmadınız, əllə yaratdınız. Ona görə onu gəlib belə əlavə eləmək lazım olur. Deməli, indi mən məsələn götürüb buradan intent filtri bu hissəyə yapışdırsam artıq mənim başlanğıc ekranım bu yox, buradakı olacaq. Second activity açılacaq. Yəni intent filtri ancaq yəni birinə verməliyik, onu da qeyd edeyim. Yəni çünki bir dənə başlanğıc ola bilər. Aha, bunu qoyduq bura. Intent filtri qoyduq. İndi bizə lazımdır ki, bu mənim ikinci aktivitimdir. Bunu elə ki, bağlayaq. Bu da mənim birinci aktivitimdir. Başlanğıc aktivitim budur. Və mənə lazımdır ki, burada bir dənə düymə qoyum və o düyməyə basanda geçsin ikinci aktivitiyə. Əvvəlcə bunu eləyək. Bura bir dənə düymə qoyuruq. Yazılsa. Wrap content, wrap content. Text verək. Şəkildə və ID veririk ki, bunu işlədə bilək. Belə bir dənə düymə yaratdıq. İndi biz bunu ID-ni niyə yazdıq? Kodlamaq üçün, düzdürmü? İndi o gedək həmin ID ilə o elementi tapaq. Burada checkbox qalıb, bunu silək. Nəyisə bozla görürsünüzsə, demək ki, o yəni istifadədə deyil. Çünki bunu heç vaxt işlətməmişsiniz. Nə vaxt işlətmişsiniz? Import olunub, amma sonradan silmişsiniz. Mənə burada bir dənə button yaradaq. Burada m go to second deyək. Burada da deyək ki, m go to second bərabərdir find view by id r id button go. Bu şəkildə. Düyməmizi tamamladıq. Deməli, biz düyməmizi sazladıq, əlaqəni yaratdıq. İndi lazımdır ki, bizə bu düyməni basanda digər aktivitiyə keçsin. Bunu eləmək üçün intent yaradırıq. Məsələn, deyirik ki, m go to next nöqtə set on click listener. Yəni, bu düyməyə basanda burada bir də sizə maraqlı gələ bilər ki, bu new-nu basandan sonra necə olur ki, o sözünə ardı gəlir. New yazırıq, control space-i basırıq. Bu, bizə lazım olan versiyaları göstərir. Buradan View on Click Listener seçirik. Açılsın. Və burada indi biz yazmalıyıq ki, intentimiz hansıdır, hara gedəcək. Yazırıq burada intent. Intent yaradırıq. Intent, intent. Burada ad sizdən asıdır. Get də yaza bilərik. Intent yazırıq. New intent. Və bunun içərisində hal-hazırda 2 parametri verməliyik. Belə boş da buraxa bilərik, çünki bunun default konstruktoru da var. Və yaxud da belə də yaza bilərik. Məsələn, gedirəm hardan hara. Deməli, hal-hazırda main activity deyəm. Bunu qeyd edirik ki, this şəklində. Bəzən this-i götürməyə də bilər. İndi deyəcəm niyə. This, yəni buradan gedirik second activity-yə, yəni yeni yaratdığımız activity nöqtə klasa. Bu şəkildə yazırıq. Burada gördüyünüz kimi götürmədi. Çünki
müəyyən blokun içərisinə qədər girəndən sonra bu ZIS artıq işləmir, bunun obyekti sayılmış olur. Elə bir şey olur ortalıqda bu ZIS deyəndə. Ona görə başa düşmür. Əslində bizə lazımdır main activity-nin ZIS-ini götürək, amma burada içəri girmiş idi, artıq o ZIS sayılmır. Ona görə burada qeyd eləmək lazım ki, main activity-nin ZIS lazımdır bizə. Main activity, yəni buradan get ikinci activity-yə. Amma hələ də getmir, çünki biz buna başlatmamışıq. Deməmişik ki, hə, dəqiq get. Ya sadəcə demişik ki, yol burdan buradır. İndi gözləyir ki, gedim yoxsa yox, onda deməli ki, start activity. Bunun içərisində verməli ki, nəyi getdirim? Yəni bunu, bu adını veririk bura. Artıq biz bu düyməyə basanda ikinci activity-yə gedəcək. Bunu əvvəlcə test edəyək biz qurğumuzda. Mən ancaq mobil qurğuda bildiyiniz kimi yoxlaya bilirəm. Çünki emulyator çox ağır işləyir. Məndə heç bir problemsiz işlədə hal-hazırda proqram. Sadəcə bizdə hal-hazırda boşdur, heç nə yoxdur. Açılan ekran sadəcə budur. Buradan göstərim. Layout. Second activity-yə baxaq. Açılsın bu. Kompüter zəif olduğu üçün biraz ağır işləyir, üzrlü sayın. Deməli, belə bir dənə boş ekran açılır. Vəssalam, başqa heç olmur. Sadəcə biz nə edirik? Bir aktivitdən digərini başlada bildik. Və həmçinin bir dənə diqqət eləsəz, məsələn, biz keçdik o bir aktivitiyə. İndi back düyməsini bassaz telefonda, yerindən qayıdacaq ora. Çünki bunlar, bu aktivitilər stacklər şəklində yığılır. Back stack deyilən bir yer var, ora yığılırlar. Həmin back stackdə, məsələn, ən aşağıda bizim birinci aktivitidir hal-hazırda. Biz bastıq düyməyə, keçdik ikinci aktivitiyə, o gəldi o birinci aktivitinin üzərinə. Biz back-ı basanda bir əvvələ qayıdır, ona görə main aktivitiyə qayıtmış olur. Amma onu da düzdür, dəyişə bilərik ki, main aktivitiyə yox, başqa yerə getsin. Onu növbət dəstəmizə göstərərik. Deməli, indi nə edirik burada? Biz sadəcə intentdən hal-hazırda başlatmaq üçün, activity-ni başlatmaq üçün istifadə edirik. Amma bir də ola bilər ki, məsələn, mən activity-dən digər activity-yə hər hansı bir mesajı göndərmək istəyirəm. Məsələn, bir sözü göndərmək istəyirəm. Bu belə də ola bilər. Məsələn, tutaq ki, mən bir söz adımı yazmışam, tutaq ki, burada və onu göndərmək istəyirəm digər activity-yə. Bunu gəlin eləməyə çalışaq. Deməli, activity main-ə bir dənə edit text qoyaq. Edit text. Match parent wrap content verək. Buna da ID verək. Edit text sizdən input alan bir view-dur. Sizdən nəsə söz yazmağı, rəqəm yazmağı, hər hansı bir şeydir. Ora nə yazılırsa hər şey string kimi gedir, bu arada deyim. Və yaxud da ora verdiyiniz hər şey də string kimi gəlməlidir. Deməli, editi name deyək bu şəkildə. Bura hint verə bilərik. Yəni hint belə bir şeydir ki, sizə bildirir ki, bura nə yazacaqsınız. Adınız deyirəm məsələn, adınız. Bu şəkildə belə yazır. Siz ora basanda artıq yazmağa başlayanda bu yoxa çıxır. Adınız sonra verə bilərik. Input type. Input type-dakı yəni siz hansı tipdə bura məlumat vermək istəyirsiniz? Tarix yazmaq istəyirsiniz? Rəqəm yazmaq istəyirsiniz? Ancaq rəqəm? Yoxsa password? Yəni password seçəndə nə olur? Rəqəmi yazırsam o görünmür, ulduzlanır. Məsələn, text password olmalıdır burada. Görüm, tapa bilsəm. Text password var. Məsələn, yazırsam o görünmür. Ancaq text olur, time yazmaq olur və s. Biz indi hal-hazırda ad yazırıq deyə. Ad yazırıq deyə. Buradan sadəcə seçirik. Nəyim? Bunu seçək elə, text person name. Başqa uyğun gələn, məncə yoxdur. Autocomplete, bunların hər birinə məşğul olaraq azmaz. Hər birinə deyəndə, yəni əsasları ilə. Hal-hazırda sadəcə mən intenti göstərmək üçün bunu izah edirəm. Bu edit textdən ayrıca da məşğul olacaq, onsuz da növbət dəstərimizlərdir, fün nümunələrlə. Deməli, mən birini seçib qutaranmadım axır. Text person name seçdik.
Deməli ID də verdi. İndi bizə nə lazımdır? Gedirik main activity-yə, həmin ID tekstin dəyişənini yaradırıq. Bunu da mənimsədək. M edit text. Bu şəkildə. İndi mən düyməyə basanda mənə lazımdır ki, yoxlayım metodu nəsə yazılıbmı yoxsa yox. Bunu da yoxlamaq üçün edit textin get text metodu var. Onunla götürürük. Belə eləyirik. Deməli, m edit textimdən düyməyə basanda deməli yoxlasın. M edit textindən gələn text və bu teksti mütləq stringə çevirin. Çünki işləmək olmayacaq yoxsa bununla düz əməli. Bu bizə editable text qaytarır. O da yaxşı deyil işləmək üçün. Deyirik bu m edit text nöqtə get text nöqtə to string nöqtə is empty. Yəni deyirəm ki, edit textdə gələn tekstimin stringə çevrilmiş versiyası boşdurmu? Boşdurmu? Mənə amma lazımdır boş olmasın. Boş deyilsə, buranı bloka alıram. Bloka düşdü. Nəysə, itirdi yarada. Ha. Deməli, buranı götürək. Buranı belə eləyək. Bunu da yazaq ortaya. Hara getdi yapışdısam. Hə. Bunu da yazaq. Deməli, buranı götürdüyü. Buranı bloka alırıq. Burada bunu yapışdırırıq. Deməli, neyin edir burada? If bloku yaratdıq. Düyməyə basanda bu yoxlayacaq ki, mənim edit tekstimdən gələn tekstin stringə çevrilmiş versiyası boşdurmu? Amma qabağını da qoymuşam ki, boş deyilsə. Əgər boş deyilsə, yəni edit tekstim, onda bu işi icra edir. Amma yenə də heç nə eləmir. Sadəcə keçir. Amma mənə lazımdır ki, bu keçəndə özü ilə həmin oradakı teksti aparsın. Onun üçün put extra-dan istifadə edirəm. Intent nöqtə put. Baxın, burada nə qədər növü var put extra-nın. Birincisi string olmalıdır mütləq. Bax, hamısında eynidir. İkincisi amma müxtəlif tiplər ola bilər. Int, bind, long, short, bundle və s. hər şey ola bilər. Məsələn, put extra deyirəm indi. Bura birinci keyword-dür verdiyiniz. Keyword-dür. Bura name yazıram. Bu, yəni bu sizə vacibdir. Bura nə vermisinizsə name. Oradan onunla götürməlisiniz. Yəni buradakını yadda saxlamaq lazımdır. Digəri isə sizin göndərdiyiniz informasiyadır. Nə göndərmək istəyirik məsələn? Biz m edit textdəki get text nöqtə to stringi, stringə çevrilmiş versiyası. Yəni bu stringi göndərəcək digər activity. Bu da gedəcək indi digər activity-yə. İndi amma digər activity-də mənim hələ göstərməyə heç yerim yoxdur. Bomboşdur. Burada bir dənə bir şey qoyaq. Bunu da belə eləyək. Linearlığı da çevirək. Bura gravity verək. Gravity center, yəni içindəkiləri mərkəzləşdirsin. Bura bir dənə text view qoyaq. Text view-də göstərərik. Wrap content, wrap content. Text size-ı verək 18 cp. Text style-ı verək bold. Bu şəkildə, amma text hələ ki vermirəm. Çünki oradan gələn text olacaq orada. ID də verək. Txt name deyək, məsələn, tax ki. Amma indi mən bunun kodunu harada yazmalıyım, gedib. Bu ActivitySecondXML-in əlaqələndiyi klas hansıdırsa orada. Məsələn, burada gedib baxıram. Baxın, main activity var, second activity var. Main activity buna nə əlaqələnib? Second activity buna. Ona görə mən bunun kodunu gedib burada yazmalıyam. Burada. Çünki bu əlaqələnib activity second ilə görürsünüz. Activity second. Ona görə bunun dəyişənlərini artıq burada yaratmalıyam. Biz nə verdik ora? Text view verdi. Text view. M text view. Burada deyirəm ki, M text view nöqtə find view by id, air id. TXT nə vermişdi? TXT neyim? Hə. Bu şəkildə verdi. İndi mənə lazımdır ki, oradan intentdən gələn informasiyanı alım. Onu necə alacaq? Mənə bizdə intentdən gələn informasiyanı almaq üçün birinci intent. Intent bərabərdir. Get intent deyirik. Oradan gələn intenti götürürük. Çünki buna hansısa bir intent başladıb. Ona görə həmin intenti götürürük. Sonra yoxlayırıq ki, oradan informasiya gəlirmi yoxsa yox. Daha doğrusu, oradan gələn informasiyanı götürürük. Hansı informasiya gəlirdi bizə oradan? Mənim main activity-yə baxaq. String gəlirdi, string ifadə gəlirdi. Ona görə biz burada bir dənə string dəyişən yaradaq. String name deyək. Bərabərdir intent nöqtə get extra da yaza bilərik. Extras da yaza bilərik. Bu bundle ilə olur. Bundle-dan da göstərirəm başqa bir dərsimizdə. Yəni bundle nədir, onun haqqında danışarıq.
Mənə lazımdır, amma baxın, burada müxtəlif versiya var. Get string extra, get boolean, get float, get int. Əslində bundle int də göstərmək olar, necə göndərmək olar, onu da göstərərəm. Aha, deməli get string extra lazım, çünki mən oradan string götürürəm və bu məndən nə istəyir? Bu məndən orada verdiyim keyword-ü istəyir. Burada nə vermişəm keyword-ü? Name. Eyni ilə onu burada yazmalıyam. Yəni oradan gələn name keyword-ünə gələn dəyişənin qiyməti lazımdır mənə. Götürdüm bunu, artıq bu string dəyişəndədir. İndi mənə lazımdır bunu text view-yə mənimsədim. M text view.set text name deyirəm. Deməli nə olacaq indi baxsaq? Main activity-də mən düyməmi basanda bu yoxlayacaq ki, mənim edit textim əgər boş deyilsə, mən o məlumatı göndərim. Boşdursa heç nə bir iş eləməyəcək. Boşdursa heç nə eləməyəcək bu. Yəni keçə bilməyəcək o bir aktivitetə. Çünki biz şərt vermişik. Boş deyilsə intenti yarat, intentə həmin o adı qoy, yazdığımız adı qoy və göndər o bir aktivitetə. O bir aktivitetdə görür ki, məni başlatan var. Onsuz da aktivitetin başlaması üçün intent lazımdır. Ona görə o intenti götürürük. Hansı intent bunu başlatdısa onu götürürük. O göndərdiyimiz intentdir. Baxın bu intentdir onu başlatan. Və oradan gələn name-i götürürük, hansı ki name keyword ilə gəlib. Burada int də ola bilərdi, float da ola bilərdi, float dəyişən də ola bilərdi, amma keyword-ü həmişə string kimi yazırıq, çünki bizdən tələb elədiyi birinci stringdir. Burada baxın, string tipində birinci keyword tələb edir, digəri isə nə istəyirsə ola bilər. Və ən axırda da text view-yə set text edir. Deməli, bu aktiviti başlayan kimi bu işləri icra edəcək. İndi bunu da test edək. Problemsiz işlədi. Əgər heç nə yazmıramsa keçmir digər aktivitiyə. Ad yazandan sonra gedir o bir aktivitiyə və adımı orada yazır və geri düyməsini basanda bu təzədən geri qayıdır. Amma bir şey var. Məsələn, edit textdə mən geri qayıdanda Kənan adı yenə də qalıb. Mən Kənan yazmışdım edit textdə. O yenə də qalıb. Bəs onu necə silə bilərik? Burada məsələn biz bunu qoyduq. Artıq burada M edit text nöqtə clear deyə bilər yəqin ki, görək var. Get text nöqtə clear. Bu şəkildə deyirik, artıq oradakı biz göndərməmişdən əvvəl artıq, yəni aktivitini başlatmamış, intenti başlatmamışdan əvvəl artıq bunu silmiş oluruq. Orada da ad qalmayacaq. Daha sonra nə edəcəkdik? Aha, biz bundle-la göndərəcəkdik, onu göstərəcəkdim. Deməli bu versiyası. İndi buranı təmizləyək. Burada bundle yaradaq. Bundle bərabərdir new bundle nöqtə put məsələn. Bundle elə bilin ki, nə belə qutu kimi bir şeydir. İçinə hər şeydən qarışıq yığırıq, amma bir dənə adla göndəririk. Bundle adı ilə göndəririk. Başqa ad da verə bilərik. Bu ad bizə qalıb. Sadəcə bundle obyekti olmalı. Mən nə qoymalı idim bura? Put string, düzdür, string yazaq görək, string, yenə də məndən key və value istəyir, key-i yenə də verirəm name, value-nü də yenə verirəm, nə, m-edit text-dən gələn get text nöqtə to string-i çevirmiş versiyası. Bunun içərisində çoxlu şeylə yığa bilərəm, put extra-da elədi ki, ancaq qoya-qoya gedirəm, amma bunu bundle-da elədi ki, orada bir dənə bundle-ın özünü götürürəm də, bir-bir götürmürəm, sadəcə bundle-ı götürürəm, içindən seçirəm. Daha sonra bura başqa şeylə də qoymaq olar, məsələn bundle, put int də qoymaq olar, put int, yəni rəqəm falan da qoymaq olar, yəni bu bizdən asılı olan bir şeydir, biz sadəcə indiki alımızda ancaq int qoymuşuq və indi put string də elədik, bundle-ı qoyduq, indi başlatdıq, gedirik ikinci aktiviti, artıq bizdə string gəlmir, bu şəkildə gəlmir, burada get intent qalsın, burada bundle yaratmalıyıq, bundle bərabərdir, intent nöqtə, get bundle extra. Bundan da götürmək olar, bundan da get extras desək, məncə bu da işə yarayır, bunu əvvəlcə yoxlayaq, bundle nöqtə, get string, çünki string gəlir,
Name idi. Əvvəlcə bunu yoxlayaq. Deməli, nə dəyişiklik elədi indi? Biz indi də bundle-dan görsənilmiş versiyası, digər işlədi indi bundle-dan göndərilmiş versiyasını edirik. Bundle yaratdıq. Bir ad verdi ona bundle. Buna put string qoyduq, bundle-a qoyduq. Bayaq intentin özünə qoyduq, indi bundle-a qoyuruq onu. Bundle-a yığdıq. Bundle-da nə istəyirik qoya bilərik, int, float və s. amma put-la qoyuruq da yenə də. Daha sonra da start activity deyirik. Digər activity-də gedirik, artıq string kimi yox, bundle kimi qəbul edirik. Get extras deyəndə bundle gəlir bizə. Daha sonra da oradan gələn stringi get string-lə götürüb text view-ə qoyuruq da. Bir də başqa dəyişən atmadım, birbaşa bu şəkildə götürdüm. İndi bunu da yoxlayaq. Aha, deməli burada bir şey səhv eləmişik. Biz əvvəldən bunu bundle şəklində yox, oradan götürəndə bundle götürməliyik. Məsələn intent.put necə deyirdik? Yenə də bayaq kimi put extra qoyuruq buradan. Yenə də keyword verir və mEditText nöqtə getText nöqtə toString deyirik. Yenə də eyni ilə. Sadəcə buradan götürəndə bu şəkildə götürürük. Burada bir də yoxlayaq ki, əvvəlcədən yoxlayaq error almamaq üçün ki, əgər bundle-ımız null deyilsə, error yoxdursa, o zaman bunu eləsin. Bir də ola bilər nəsə problem yaşansın. Ona görə də bir də belə yoxlayaq. Bayaq çaşıb bundle kimi eləmişdik. Aha. Deməli bu üsulla da artıq tanış olduq. Bu da işə yaradı. Yenə də göndərdik. Sadəcə götürəndə bundle kimi götürdük. Və oradan da bundle yaratdıq. Daha sonra intentin getExtras metodu ilə həmin o gələn bundle-ı götürdük. Bu necə deyirsiz bundle gəlir? Bunlar hamısı bundle-a yığılır. Baxın bunlar bu put extra ilə yığdıqlarımız bundle kimi yığılırlar arxada. Tək-tək də götürə bilərik. Bir dənə bundle obyekti yaradıb onun içindən də çəkib götürə bilərik. Yəni bunu eləmək niyə yaxşıdır? Bir dəfə yaradırıq, içində hamısı yığılıblar. Lazım olanı götürüb işlədirik. Bir də var amma hərəsi üçün ayrıca dəyişən yaradaq və yaxud da intentdən çəkək. Və sadəcə burada getExtras metodundan çəkdiyi bundle yaratdıq. Burada hər ehtimala qarşı yoxladıq ki, əgər null deyilsə, yəni heç nə gəlməyə bilər. Birdən error ola bilər. Ona görə proqram atmasın. Əgər null deyilsə, onda text view-a set text eləsin. Həmin bundle-dan gələn get stringi. Niyə get stringi? Çünki mən orada string göndərmişdim. O da name keyword altında. İndi digər bir hal ola bilər ki, məsələn, mənim o ikinci aktivitim mənə hər hansı bir informasiya qaytarsın. Bunu necə eləmək olar? Deməli, onda üçündə deməli, daha doğrusu informasiya deməyə bir state qaytarsın mənə ki, orada uğurlu bir iş getdi, yoxsa yox, belə bir şey ola bilər. Bu, məsələn, tutaq ki, belə başa düşün, bir proqramı açmışıq, orada adı kodu yazıb girmək lazımdır, amma bizdə hesab yoxdur. Biz də hesab açmaq üçün digər aktivitəyə keçirik. Oradan açandan sonra yenidən qayıdır bu aktivitəyə. Bu aktivitə artıq orada uğurlu olduğu üçün bu aktivitə artıq bizdən ad kodu istəmir. Birbaşa keçid edir ora. Düzdür, onu birbaşa oradan keçid edə bilər. Sadəcə example üçün belə dedim. Onu necə eləmək lazımdır bəs? Deməli, onun üçün bir dənə burada fərqli bir şey eləyir. Deməli, start activity for result deyilən bir şey var, onu işlədirik. Start activity for result dedi. Bura intentdən əlavə də bir qiymət də vermək lazımdır. Tutaq ki 1. Bu request koddur. Yəni bir kod var, request kod. Bir də ki səhv eləmirəmsə response kodu idi. Ola bilər səhv deyirəm. İndi yazanda metodu görəcək. Deməli request kod göndərir, bu kodla gedib o intent çağırır. O intentdə bizə müəyyən bir informasiya ilə cavab qaytaracaq. Deməli onu indi yazmağa çalışaq. On activity necə idi görmək yadıma düşsə, on activity result, aha bu request code, result code, hə result response yox, result code bu metodda çağırdıq. İndi bizə lazımdır ki oradan aktivitimiz bizə bir cavab qaytarsın. Tutaq ki, hə indi adı göndərdi, adı göndərəndən sonra bura göndərdi indi adı, bu getdi o aktivitimizə. Orada da belə eləyə bilərik ki o da bizə adın üzərində dəyişiklik edib qaytarsın, tox başqa bir ad göndərsin. O da nəsə bir cavab göndərsin bizə. Onun üçün də gedək burada bunu dəyişə edit text eləyək. Sadəcə bu
burada dəyişir eləyə edit text which match parent deyə. Daha sonra keçək second activity-mizə. Burada bunu dəyişməliyik edit text. Bunun adı belə qala bilər, problem yoxdur. Yenə də bunda set text metodu var. Çünki edit text özü də bir text view-dan törənmişdi. Sadəcə içində text yaza bilirik, biz edit eləyə bilirik. Aha, deməli götürdüyü həmin o edit text-də avtomatik olaraq bizim oradan yazdığımız ad yazılır. Amma mən indi burada bir dəyişiklik eləyəcəm. Nəsə bir dəyişiklik edib qaytaracağam təzədən dala. Bunun içində nə edək? Deməli götürdüyü yazdığı ora indi bir dənə düymə qoyaq bu ikinci aktivitiyə. Burada dəyişəndən sonra o düyməyi basıb təzədən cavabı geri qaytaraq. Burada da button qoyaq. Match parent wrap content deyək tutaq ki. Buna orientation verməmişik. Orientation vertical. Deməli bura bir dənə id qoyaq. Button-ı id-ni də söyləmədi. Id button-ı send back. Tekstində verək, send back deyək tutaq ki. Bu şəkildə yazdıq. İndi bu düyməni də gələk burada. Second activity-də tanıdaq. Yazasın. M button deyək. M button. Find view id, air id button-ı send back. Düzdür. Bu şəkildə elədik. İndi mən bu button-a basanda set text deyə, set on click listener, set text deyirəm çoxub, set on click listener, view on click listener dedik. İndi bu button-a basanda mən o edit text-dəkini təzədən geri qaytarmaq istəyirəm mənim öz aktivitimə, əsas aktivitimə. Onu necə eləyəcək? Deməli, bir-iki dənə əlavə sadəcə kod yazmış olacaq burada. Deməli, bu da nədir? Deməli, yenə də burada intent yaradırıq, çünki yenə geri qaytmalıyıq. Intent, intent. Bir, burada bir dənə başqa intent yaratmışıq, ona görə bərabər new intent. Deməli, bu şəkildə elədik, bunun adını əslində belə qoyaq. Result intent. Bu şəkildə qoyduq adını. İndi bunun içərisinə biz qoyacaq nə? İnformasiyamızı. Hansı informasiyanı? Belə deyək, result intent nöqtə put extra. Buraya yenə də name adında mən name qoymayaq, adını başqa cür qoyaq. Result qoyaq. Result qoyaq. Burada yenə m edit text-dən, m edit text deyildi, bizdə nə idi? Bu adam burada text view qalıb, yenə də özünü dəyişdi, amma adını dəyişməliyik. Get text. Get text nöqtə götürəmirəm. Get text nöqtə to string. Bunu qoyub qaytarıq. Adda müəyyən dəyişiklik edib təzədən qaytaracağım dalı. Yəni, mən də istəyirəm ki, bu ikinci aktivitində geri cavab qaytarsın. Bundan başqa da indi bir dənə əmr var, onu eləməliyik. Set result əmri var. Set result da geri qaytaracaq bir dənə məlumat ki, mən uğurla bitirdim bunu, yoxsa yox. Biz də onu burada qəbul edəcəyik. On activity result metodu orada nəsə qaydanda, həmin o set result qaydanda o bunu qəbul edir və burada işləyir. O necə başa düşür ki, bəs odur, çünki biz başladan intent axı o idi, ona görə geri qaydanda, indi bunu biz bitirəcəyik, bu aktivitini bitirəndə yenidən qayıdır o aktivitiyə, çünki stackdə arxada o aktiviti qalıb. Set result deyirik və burada da müəyyən növləri var, result yazaq, result cancelled ola bilər, first user ola bilər, ok ola bilər, müxtəlif versiyaları var, məsələn, əsasən ikisidir burada, cancelled ilə okdir. Mən deyirəm, məsələn, ok, yəni ki, hər şey yaxşıdır, yəni düzgün eləmişik. İndi qayıdır, result intenti bir də bura göndərdi ki, yəni hər şey yaxşıdır cavabını qaytar və həmçinin də result da deyən ki, budur da, yəni mən bunu qaytardım sənə. Bir dənə burada finish eləməliyik, çünki biz intenti göndərdik, bu aktiviti artıq bağlanmalıdır, bu aktiviti bizə lazım deyil, finish, belə deyim, aktivitini bitirir. İndi bizə lazımdır ki, gedək digər tərəfdən. Burada onActivityResult metodundan biz bunu qəbul edək. Deməli, onu da necə qəbul edəcək? Deməli, burada biz görürük ki, RequestCode və ResultCode deyilən 2 ədəd əsas int tipində dəyişənlərimiz var.
Biz bunları əvvəlcə yoxlamalıyıq bir-bir. Məsələn, mən request kod neçə göndərmişdim? Bir göndərmişdim. Düzdür, əvvəlcə yoxlarım ki, əgər request kod birdirsə, çünki çox intent ola bilər, çox intent başlada bilər, başqasını geri qaytara bilər. Mən ona görə yoxlarım ki, hə, request kod bir göndərən intentdir bu. Hə, odur. Sonra yoxlayıram ki, result kod, yəni onun göndərdiyi requestdən gələn cavab nədir? Result okdur. Yəni o mənə cavab nə qaytarıb? Result ok qaytarıb. Hə, result ok qaytarıb. Onda hə, mən indi resultu qəbul edə bilərəm ondan. İndi deyir ki, string result bir dənə dəyişən yaradıram. String result bərabərdir. Nə deyək burada? Deməli burada deyək ki, intent nöqtə, daha doğrusu intent yox. Bizdə baxın, intent demirəm, çünki burada hazır intent dəyişən var. Bu metod mənə oradan mənə result ilə göndərilən intenti gətirir. Bunun içərisində hal-hazırda buradan gələn intent var. Bu intent var. Ona görə mən buradan çəkə bilərəm həmin qiyməti. Data nöqtə get string deyək burada. String extra. Ad nə idi orada, nə vermişdi? Result. Eyni ilə bunu götürürük. Bura yapışdırırıq bu şəkildə. Və artıq result dəyişənində mənim qiymətim var. İndi mənə lazımdır bunu harası yazım. Hara yazacağım? Emedit text-də yazacağım bunu. Oradakini dəyişəcəm. Emedit text.set text deyə. Result deyə burada. Bu şəkildə yazdıq. İndi bizə lazımdır. Bir dənə də burada əlavə şey eləyəcəm. Bu göndərəndə bu edit text-i, emedit text-i tekstini götürüb clearlayacağım ki, qalmasın orada. İndi bir də bunu yoxlayaq görək, işləyirmi bizim proqram. İndi bizim activity-miz əla işlədi. Deməli, mən əvvəlcə adımı yazdım, göndərdim. Göndərdim, digər edit tekstdə yazıldı bu. Oradan da ki, soyadımı da ada qoşdum və geri göndərdim. Artıq geri qaydanda həmin o activity-mdə o ad yazılmış oldu. Və beləliklə biz bugünkü dərsimizdə intentlərlə bir aktivitini başlatmağı, ona informasiya göndərməyi və ondan informasiyanı geri qəbul eləməyi öyrənmiş olduq. Gələn dərsimizdə isə implicit intentlə haradasa 1-2-3 dərslik bəlkə bir nümunələrlə implicit intentin tətbiq sahələrini göstərməyə çalışacağım. İzlədiyiniz üçün təşəkkür edirəm. Suallarınızı komment bölməsində bildirə bilərsiniz.